vətən can parçası, hər bir vətəndaşın ana torpağı. Bu torpaq uğrunda canından keçən minlərlə şəhidimiz və canından olan vətən övladları var. Şəhidlərimiz, əlillərimiz və müharibə veteranları daim ölkə başçısının diqqət mərkəzində olub. Cənab Prezidentin digər məsələlərlə yanaşı əlil ailələrinə qayğı göstərməklə bağlı məmurlara mütəmadi göstərişləri olur. Təəssüf edirik ki, bu göstərişləri qulaq ardına vuraraq bəzi məmurlarla əlbir olub, əlilin haqqına göz dikən vətəndaşlarımız da var. Belə vətəndaşlardan biri də Oqtay adlı şəxsdir. Mövzunun qəhrəmanı Oqtay adlı şəxs, Bağda mənəm, Bağdadda kör xəlifə deyib başqa bir şey demir. Televiziyamıza üstdən Qarabağ əlli xanlar Kərimov 3-cü mikrorayonda yerləşən illərlə daimi istifadə etdiyi yeganə qazanc yeri olan torpaq sahəsinin Oqtay adlı şəxs tərəfindən qanunsuz olaraq hərraj yolu ilə alındığından şikayətlənir. Əməkdaşlarımız müraciətlə bağlı həmin ərazidə olub. 69 saylı dayanacaqdı Binəqədi rayonunda, oranı aldım və onu internet vasitəsilə girdim, seçim elədim, gün iştirak elədim, hər şey yüksək səviyyədə, çox şəffaf keçdi. Əzizləyəcəyimiz, biz hazırda 9-cu mikroyon ərazisindəyik. Bax, gördüyünüz bu hazırki olduğumuz ərazi Kərimov Xanlar adlı şəxsin uzun illər çörəyini çıxartdığı ərazidir ki, hazırda bir şəxs, məlum bir şəxs, hazır ki, biz onun üzünü görməmişik, peyda olub qeyri-qanuni yollarla və həmin Xanlar adlı şəxsə hədə-qorxu gələrək ki, mənim adamlarım yuxarıda işləyir, filan, müəyyən icra strukturlarının, vəzifəli şəxslərin işlədiyi, çalışdığı orqanlar adını sadalayaraq deyib ki, bura mənimdir və bura mənim yerimdir, mən almışam. Və buranı alarkən belə, buranı uzun illər işlədən, çörək pulunu qazanan ikinci qrup Qarabağ əlilinə heç bir məlumat verilməyib. Və hazırda biz bu məsələni araşdırmaq üçün gəlmişik, çəkiliş yerindəyik. Nəticəni isə sizə göstərəcəyik, qarşı tərəfində fikrini almağa çalışacağıq. Mən Mahmudov, Xanlar müəllim bizə ərz ilə müraciət elədi ki, mənim haqqımı tapdalayırlar. Həmin bu yeri onun əlindən əmlakın demək bir qurumu var, onlar xəraca çıxardıb, həmin günü bunlar da getmiş sonra, getmişmiş. Axırıncı, 5-ci səfər xəraca çıxarılıb. Hər xəraca çıxardanın da yüksək sum olduğuna görə bunun gücü çatmadı. Son vaxtlar evin satdığa qoyub satıbdı və həmin 5-ci səfər gedəndə bu almağa getmişdi. Amma bunu içəri buraxmamışdılar. Oqtay adında adamı içəri buraxıb 15%-ın pul ödətdirmişdilər buna. Müəyyən qurumlara biz şikayət vermişik, biz özümüz getmişik əmlakın və öz sözümüzü də demişik. Biz güvənirik öz prezidentimizə ki, yəqin ki, bizim bu çıxışımızı, bu ərzələrimizi haqq ədalət yerini tapacaqdır və həmən 30 il, həmən xanlar 30 il əmlakla bir yerdə işləyibdir, 30 il. 30 il özü də Qarabağ əlidir xanlar. 30 il işləyə həmən yeri özü özünə yox, başqa adama. Yəqin ki, indi qıraqda kimsə onun adamı var, gücü var, başqa məmur kömək durur ona, bilmirik onu, dəqiq. Amma yəqin ki, çıxacaq. Özü səsləndirib mi? Bəli, səsləndirib. Xanların özünə səsləndirilibdir. Ki, mənim arxamda duran var, bu yeri mən alacam. Arxamda duran var deyəndə hansı dövlət orqanlarının adını çəkib? Vallahi onu dəqiq bilmirəm hansı adını çəkib. Yox, çəkibdir də. Çəkibdir. QQB-nin adını çəkib deyən kəmi orada təzə qurum yaranıb, bilmirəm kimdir orada. Adını deməyib, amma o oradan orada kimdirsə bunun arxasında durur. Biz onunla törpün əlaqasına da girdik, Oqtayla. Əvvəlcə razılıq verirdi. Sonra kimsə ona nə dedisə, o həmin arxasında duran adam indi yaxın heç bizimlə görüşmək istəmir. İndi biz də öz sözümüzü indi Kərəm müəllimlə bizə çalışacaq, görüşək Kərəm müəllimlə. Yəni əmlakın sədridir. Hal-hazırda bəli. Bəli, bəli. İndi bax indi yer çıxıb olacaq. Hazır. O Qarabağ əli ikinci qurbanı əsasə danışır ki, mənim 30 illik yerim əlimdən alıblar. Biz də əlil qardaşları haqsızlığın qarşısı alınsın, əlil qardaşımızın yeri alınsın, özünə verilsin. Biz də xahişimiz budur. Allah prezidentimiz də canını sağ eləsin, dövlətimiz də mehribanın da hamısını canını sağ eləsin. Xahiş edirəm ki, haqsızlığın qarşısı alınsın, əlil qardaşımızın yeri alınsın, özünə verilsin. Vəssalam. Başqa bir şey istəyir. Sözü gedən şəxs, həmin Xanlar müəllim harada? Xanlar müəllim, bu dəqiqə xəstə adam dəsir o. Əsir. Mənim özümə dəsir o. Bu adam əsir, danışa bilmir də.
Danışdırırsan, deyir ki, bak başıma belə işlə. Söz getirir. Həlin qardaşlar da gəlmən o dekində. Bu zəd ailə narahatı, bütün ailə narahatı. Harraca çıxarılan premiyada o baxdı. Orada bunu bıraxmayıblar içəri. Ona görə də orada istirək getirir ki, mən neçə, 30 il bu həmən dairə ilə işləyibdir. 30 il. Günənləri biz qurumda olduq, günən. Həmən qurumun müdiriyyəti dedi ki, Xanlar müəllim bizimlə 30 il bir yerdə işləyibdir. Sonra Xanlar müəllim deyəndə mənim ən böyük oğlumdur, uşaqlar, ailəsi var. Mən bilsəm ki, oğlum bab elə edirəm, mən özümü öldürəm, burada buranı verməyəcəm, qatiyyəm verməyəcəm. Niyə haqq tapdalanmalıdır, Qarabağ əlinin hüququ niyə tapdalanmalıdır? Belə haqqsızlığın qarşısı xahiş edirəm, cənab prezidentimizə deyənə qarşısı alınsın, vəssalam. Allah prezidentimizin də canını sağ eləsin, dövlətimiz də, millətimiz də sağ olsun. Yəni bir-birimizə dəstək durmalı, bir-birimizə kömək eləməliyik. Özü də ki, o başmalığın qarşı alınsın. Bilirsənə təbi, hər zəngimizdə bizə Oqtay o adlanan, o həmən buranı adlanan bir qiymət deyir. Mən bir belə köçmüşəm, bir belə vermişəm. Görün, amma 15 min pul köçürülür bura. Və beh bu, vəssalam. 15 minlə başlayıb beh qoyulmuyor bura, verilmiyordur. Prezident, bizə köməkliyi əlinizi uzadasınız ki, bizim əlimizin vəziyyəti ağırdır. Mehriban xanım, xahiş edirəm, bizə köməkliyi əlinizdən, biz əlilik. Bizə zəlil qovlar, bütün hamı yerimizi alır, bağımızı, bağçamızı alırlar, mənimiz deyirlər. Sizdən xahiş edir, bizə köməkli əlinizi uzadasın. Xəstəmiz oduna vəziyyəti ağırdır, atası burada, bizə köməkli əlinizi uzadasınız. Vətən müharibəsi əllərinə kömək İctimai Birliyi sədri Məvni, eləcə də mətbuat işinə baxan mətbuat xidmətinin rəhbəri. Bugün bura yığışmaqda bir məqsədimiz var ki, sözü gedən ərazinin Xanlar gilə aid olduğu bir məsələsi ortalığa çıxıb. Yəni o şəxs ki, sözü gedən şəxs kimdir ki, ikinci qrup Qarabağ əhli. Yəni o şəxs 30 ildir bu ərazidə çalışır. 30 ildir bu ərazinin çörəyini o Kərmovlar ailəsi yeyir. Və bugün yox, bir neçə müddətdir ki, həmin torpaq hərraca çıxarılıb və hərraca çıxarılandan sonra 4-5 dəfə hərraz keçirildikdən sonra, yəni bu insanda onlara məlumat verib ki, mənim hələ ki o torpağı almağa imkanım yoxdur, kəsib adamam, mən ikinci qrup Qarabağ əliliyəm və mən gözü imkan verin ki, mən hazırlaşım. Və 5-ci dəfə bu hərraca çıxarılanda buna heç bir elan olunmadan bu Oqtay adlı bir şəxsə satıb. Oqtay adlı şəxs də sonra da bunların dediyinə əsasən, yəni mən Oqtayı mən tanımıram, yəni bu dayı da həmin Xanlar müəllimi qohumudur, atasıdır, yəni ki, buradan qaynaqlanan, gəlirlərdən dolanan şəxslərdir. Və bunlar da bildirdilər ki, həmin Oqtayda, bəs demək olar ki, həmin o torpaq ərazisini hər rəza çıxardan şəxsin öz adamlarıdır. Hansı ki, belə yerləri tuturlar, biz haradasa nöqtələyirlər ki, hə, bura girmək olar. Nəyə görə girmək olar? Çünki Qarabağ əlidir, belə çıxır ki, Qarabağ əlinin yerinə girmək asandır. Lan belə bir yol seçiblər və bu yolun əsasında da demək olar ki, bu 5-ci hərrajda bu torpağı 15 min manata satıblar. Halbuki o həmin şəxs, yəni Xanlar adlı şəxs, yəni bu ərazinin sahibi, sözü gedən ərazinin sahibi o, gəlib ki, mənim 15 min lazımsa, mənim 15 min getdim, evimi satdım, gəldim. Və bu ərazini özüm alıram da, mənim özümə nə olub ki, məsələn? Bu ərazinin satılmasından həmin Xanlar müəllimin xəbəri olmayıb. Yəni, onu da xəbər tutub ki, biz bu ərazi artıq hərrajdan satılıb. Onu da bizim İrahman da getmişdim. İrahman. Həmin xanlar, yəni söz gedən ərazinin sahibi, 30 illik sahibi xanlar, həmin keçilən hərrajlarda iştirak edib. Amma iştirak belə olub ki, onun pulu olmadı. Yəni pulum olacaq, hazırlayıram. Yəni evimi satdığa qoymuşam, satılan kimi gəlib, mən öz yerimi özüm alacam və özüm sahib çıxacam. Amma belə olduğu bir halda, 5-ci dəfə xanlardan xəbərsiz, həmin torpaq, 5-ci dəfə hər açıda çıxarlandı. Xanlar gəlib deyəndə ki, mən pulumu verib, özüm alıram. O zaman ortalığa Oqtay bir şey çıxıb ki, artıq mən beh vermişəm, torpağı almışam. Amma demək olar ki, bu xanlardan xəbərsiz olub da. Necə olur ki, həmin belə hər açıda xanlar da iştirak eləyir, həmin Oqtay da iştirak eləyir, xanlara yox, Oqtaya satır. Şimdi ne bileyim, hele bir yana bir şey diyelim ama dedi ki bu xanların yeri satılır, bağlıdır, ne diyeyim ki biz buna? Siz buranın ümumiyyətlə kimdən artık kim tanımızdır? Xanlar burada işləyirdi, bu ne demişti? İşte. Neçə illərdir? Boşta bir 30 il mən tanımını burada işləyirdi. Boşum da burada boş. İşte de 35 il, 40 ildir biz bura bakırıq, bura bizimdir, indi kimsə gəlib. Yersiz gəlib ki, alıram buranı. Yəni, insafsızlıq da bu, kimisə əlindən çörək almaq. Bu, bizim çörəyimiz buradan çıxış, onu da əlimizdən alsalar, nə yeriz?
müəllim, sizi narahat edən Ümit televiziyasının əməkdaşı Fərdə Nizami qızıdır. Kim? Ümit televiziyasının əməkdaşı, jurnalist Fərdə Nizami qızıdır. Eşim, 9-cu mikrorayonda bu İstəyən kimi fəaliyyət göstərən ərazinin sözə gedən məsələsi ilə bağlı sizi narahat edəmişik. Bu qarşı tərəf... Nə var? Hazırda biz həmin ərazidəyik. Siz həmin ərazini deyilənə görə buradan, yəni buranı işlədən xanlar müəllimdən xəbərsiz almışsınız. Yox, sizdə nə var deyirəm orada? Biz çəkilişə gəlmişik. Gedin çəkin, məni nə var, məni niyə yoxmuş? Sizin adınızı verirlər, siz qanunsuz almışsınız, hədə qorxu gəlmişsiniz. Yox, şey deyirlər, nə deyirlər, gedin üstündən. Sizin, siz demişsiniz, siz demişsiniz ki, sizin yuxarı orqanlarda çalışın. Əziz izləyicilərimiz, mənə elə gəlir ki, qarşı tərəfin, Oqtay müəllimin məhz bu cür danışığı, məncə bütün hər şeyin, bütün sualların cavabıdır. Buradan bütün bir ailənin ruhunu çıxardan şəxs ikinci qrup Qarabağ əhalidir. O canını bu torpaqlar üçün qurban verib. Bəli, əməkdaşımızın əlaqə saxlamaq istədiyi qəhrəmanın kobud rəftarı vətənə, millətə, dövlətə, vətən yolunda canından keçən əlilə, əlillərin dövlət qayğısına yönələn cənab prezidentin sərəncamlarına hansı münasibətdə olduğundan xəbər verir. Qazancı vətən yolunda yaracan olan əlilin həyatından üstün tutan bu qəhrəmanımız yəqin ki, dövlətin öz əlilinə göstərdiyi qayğısından xəbərsizdir. Əks halda bu qəhrəmanın nəinki müharibə əlilinin torpağını əlindən almağa, heç jurnalistin üzünə telefonu bağlamağa cürəti belə çatmazdı. İnanırıq ki, aidiyyatlı ştatlar bu məsələdə Qarabağ əlilinin mövqeyini dəstəkləyəcək, haqqını özünə qaytaracaqlar, qarşı tərəf mövqeyini bildirə bilər, mövzunu diqqətdə saxlayacaq. Fəridə Nizami qızı, Müqabil Hüseynov, Ümid TV.